Meyxanaçı Rəşad Dağlının İskəndər Mehdiyevi qətlə yetirməsinin səbəbi məlum olub. Reportun əldə etdiyi məlumata görə İstintaq Orqanının Qaradağ rayon məhkəməsinə təqdim etdiyi təqdimatda qeyd olunub ki, əvvəllər dəfələrlə məhkum olmuş İskəndər Mehdiyev müxtəlif vaxtlarda telefon vasitəsilə Rəşad Dağlıya zəng vuraraq, güya onun cinsi azlıq nümayəndəsi olması barədə söz söhbət yayıldığını və bununla bağlı sübutlarının olduğunu iddia edib. Bundan başqa İskəndər Mehdiyev həmin məsələyə bir dəfəlik son qoyulması üçün meyxanaçıdan müəyyən miqdarda pul tələb edib, əks halda barəsində rüsva edici məlumatlar yaymaqla hədələyib. Rəşad Dağlı həmin məsələni aydınlaşdırmaq üçün onunla görüşmək qərarına gəlib və noyabrın 9-u səhər saat 5 radələrində meyxanaçı idarə etdiyi Niva markalı avtomobil İskəndər Mehdiyevin yaşadığı ünvana gəlib və onu küçəyə çağırıb. O, İskəndəri avtomobilin qabaq oturacağında əyləşdirib. Bakı-Qazax avtomobil yolunun Qaradağ rayonundan keçən hissəsi istiqamətinə aparıb. Söhbət zamanı Mehdiyev meyxanaçının ünvanına nalayiq ifadələr işlədi. Bu zaman Rəşad Dağlı bıçaqla onun döş qəfəsinə ardıcıl zərbələr indirib. İstintaq orqanının təqdimatında göstərilib ki, meyxanaçı Mehdiyevi ümumilikdə 14 bıçaq zərbəsi indirərək qətlə yetirib. Rəşad Dağlı tanışının öldüyünü gördükdən sonra Mehdiyevin meydini avtomobildən ataraq hadisə yerindən uzaqlaşıb. O, saat 5:30-da Yasamal rayon polis idarəsinin növbətçi hissəsinə gedərək qətl hadisəsini törətdiyini və könüllü təslim olmaq istədiyini söyləyib. Qaradağ rayon məhkəməsində Rəşad Dağlı törətdiyi cinayəti etiraf edib. Meyxanaçı hadisə zamanı üzərində heç bir kəsici alət olmadığını, şərəf və ləyaqətini təhqir etdikdən sonra aralarında yaranmış mübahisə zamanı zərər çəkmiş şəxsin əlindəki bıçağı onun əlindən alaraq Mehdiyevin ürəyinə vurduğunu, digər zərbələri isə hansı istiqaməti endirdiyini xatırlamadığını bildirib.